Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Bir dəqiqə. Həqiqətən davam etmək istəyirsiniz? Bəlkə. Bəlkə olduğu kimi qoyaq hər şeyi. Davam etmək istədiyinə əmin misin? Xiyar mısın lan sən? Mən oyuna girmişəm oynamağa. Necə deyirsiniz? Xiyar deyə oyun. Buna bax, mən yarı yolda saxlayır deyir. Bəlkə belə qoyaq hər şeyi saxlayaq. Sən kimsən? Az özünü yaman yaxın hiss elədin. Köpək qızı. Ya oyunu ilk dəfə də belə menyu görürəm də oyunda. Oyun menyudan başlayır burada. 10 Kasım 2038 Detroit Adamos seriyasına davam edir. Ekranda gördüyümüz Markus, biz isə artıq nəm dünyanın sonunu gətiririk. Ağarıq bilmirik. Karl'ı gör. Getdik Karl'ın yanına. O Karl qoca amıqdır, hansı ki bunun sahibiydi. Alarm devredişi. Eve hoş geldin Markus. Karl amıq, mən geldim. Karl amıqı. Ana. Gözde burada nəsə var. Nə var burada, oyna. Bir mesajım var. Salam. Sabah xəstəxanadan çıxıram. Dedilər, mən yatanda sən yanımdaydın. Mən... Həqiqətən üzgünəm. Belə şey baş verdiyinə görə hər şey. Başım bırakacağım her şeyi bir dəfəli həqiqətən. O məni məhv eləyir. Heyvan eləyir məni o. Kırmızı buzdan söz gedir. Mən sabah gələrəm görməyə əgər şey deyilsənsə. Mən bir şey demək istəyirəm. Mən fəxr edirəm ki sənin oğlunam. Təbrik edirəm. Nağarım indi gözümü aydın. Bu amıq. Bu amıq. Ah, quş da var içində. Bu amıq bizi itələməsəydi, pul oğurlamağa gəlməsəydi, biz indi üsyan eləmirdik, bütün dünya ayağa qalxmamışdı indi. Böyle üzgünüm, üzgünüm. Pox yiyirsən, üzgün olursan. Ah, piyano, piyano çalmağa gəldik yenə. Gəl. Aha. Pampers'in reklamındakı mahnını da ay çal. Qapı öz-özünə açıldı, niyə? Bu nədir? LB, şamlar. Kişi bahalı kişidir, varlı kişidir, milyonerdir, milyarderdir, bilmək olmur. Karl, amıq. Mən çəkdiyim şəkil anı bə. Mən də şəkil çəkmişdim axı. Yoxdur şəkil, niyə? Karl'ı gör. Deyən Karl'ın aparatı buradadır. Özü yoxdur burada. Karl amıq yəqin yatır. Hə? Başqa harada var ki giriş? Bu televizor ora bax. Burada başqa harada yol var ki. Gedən onda bu tərəfdədir. Bu kimdir? Bunu biz çəkmişdik. Biz çəkdiyimiz şəkil vardı. O hanı? Ay səni qoca uğraş. Qorxdu ki bunun bütün işlərini batıracaq mənim o bir dənə şəkilim. Ona görə gizlətdi. Şəkil. Yaxşı. Sən kimsən? Necə girdin? Karl'ı görməliyəm. Karl qəbul eləmir. Sən getməlisən. Amıq sən bilsən kiməm mən? Dönüştür. Bəlkə dönüştürməyək. Dönüştür. Пожалуйста. Xahiş edirəm. Это очень важно. Çox vacibdir. Он очень слаб. O çox zəifdir. İnanmıram ki səndən danışa bilə. Kişi xəstə idi axı. İndi yəqin lap betər vəziyyətdədir. Yazıq kişi. Karl'ı gör. Bu iş döyməsinə zada bax.
Karl. O bizi atalıq elib də bilirsiniz. Markus, siz necəsiz? Elə gözlürdüm ki səni. Çox, çox darıxmışam sizdən ötürü deyir. Bir bilmirsiniz nə qədəm. Nə baş verir Markus? Kabullenmiş, kaderci, kayıp, karamsar. Kayıp, kaderci. Bildiyim hər şeyi mənə öyrətmişsiniz, amma bu qədər belə şeyə hazır deyildim. Elə bilirdim qalib gələcək ki, biz həqiqət tərəfdarıyıq. Amma başa düşdüm ki, necə yanılmışam. Bizim dünya o qorxu idarə edir, başqalarının yanındakı qorxu, gələcək qorxusu. O dünya mənim kimi yaşlıdır. O öz-özünü yiyib bitirib. Dünyanı nəzərdə tutur, yəni ücə vaxtı keçib. Tavsiyə, qarar, öfkə. Tavsiyə. Və yaxşı, nə edeyim? Karl, xalqımı öldürürlər axı. Mən istəmirəm qan tökmək, qana qan istəmirəm. Amma başqa yolum varmı? Yaşamaq, sevgi və nifrət arasında seçim eləmək deməkdir. Əl sıxmaq və yumruq vurmaq kimi. Sənin üçün asan cavablarım yoxdur. Sən qəbul eləməlisən dünyanın olduğu kimi. Və ya dəyişmək, döyüşmək, dəyişiklər üçün. Karl, sən amıqsan. Sən mənim oğlumsan, Markus. Qanımız başqa rənglərdədir, amma bilirəm ki, bir parçam sənin içində yaşayır. Dünya qaranlığa qərq olanda işığa çıxaracaqlar, babşım, deyir, cəsarətli adamlar. Sən onlardan birisən. Qaranlığa bax, deyir, üzləş qaranlıqla. Amma imkan vermə sənə uçsun. Ay səni, amıq, bunu tokdan nətər çıxardım. Bura haradır? Aa, toplaşıblar yenə haradasa. Bura nədir? Kilsədir, nədir? Kilsə. Tərk edilmiş kilsə. Necə də ironik. Necə də simvolik. Aha. Hə, Markus. Nə pox yəsin, indi gör. Adamlarla danış. Eləm dedi. Karadan özür dilə, Connor'un kaderini belirlə. Sən kimsən? Konuş. Hə, Simon. Biz hamımız güvənirik sənə, Markus. Ancaq sən bizi irəli aparasın. Yəni, sənsən də bizim lider. Haraya getsən, biz də arxanca gəlirik zətən. Hə, arxandayıq deyir. Simon, yoldaş. Amma siz bildiyiniz yoldaşlardan deyil. O birisi yoldaş Nord. Yoxsa yox. Tak, gözdə birlə danışdıq. Biri oradadır, biri oradadır, biri orada. Nə qədəm sizsiz? Karadan deyir özür dilə. Kara, amıq. Gəh, konuş. Mən düşünürdüm ki, siz daha güvəndə olasınız burada. Mən səhv dedim. Şəhərdən gec olmamış tək eləməlisiniz şəhərə. Alisi burdan necə olur olsun çıxarmaq lazımdır. Son avtobusa çatmaq. Şansımız var hələ sərhədi keçməyə. Vallah nə deyim, özüm bilərsən. Dedi çıxdı getdi. Markus. Xalqımızı qutar.
Yazık Marcus. Bütün bu oyda her şeyi yıkılır Marcus'un üstüne. Robot dözdü. Çıxardı bir sigaret de yandırabilmir ki antistres olsun ona. Bu kimdi? Nord. Keçen bölüm zart diye çağırdığım. Durum. Dediler insanlar karar verdiler ki deviantları aktarmayalar. Lagerlere yığırlar bütün androidları məhv eləsinler diye. Bir neçə saat içinde geriye kalan biz olacağız ancaq. Hayatta kalanlar. Neçə nəfər sağ qaldı? Bir neçə yüz mi? Şəhərdə gizlənənləri saysaq çox. Bomba olmasaydı hamı öləcəydi. Yara. Sistemin durumu nədir? Mən yaxşıyam. Biokomponentlərə zədələmədi güllə. Sən ölə bilərdin məni xilas eləyəndə. Sən xalqın haqqında düşünməlisin həmişə. Gerisə maraqlı deyil, vacib deyil. Bir kaç saat içində hər şey qutaracaq deyir. Ya biz sülh yaradacaq, ya da sülh bizi məhv eləyəcək. Nəsə belə bir şey dedi. Seçim eləməlisən, Marcus. Nə seçsən arxandayıq deyəcək. Hə, nə desən arxandayıq deyir. Mən səni sevirəm, Marcus. Cavab vermək olmur. Nə olmur, hə, cavab vermək? Niyə hissiyatsız? Ay, hiç cavaba ehtiyac yoxdur. Əli toxundurdular, hüsə. Zor. Davam elə də, Marcus. Mən çərrədim axı, öldüm axı burada. Nortna aşık. Nə tər aşık, hə, aşıqdan o tərəfə keçmişik. Bir nəfər orada var, Connor da lap qıraqda yetim kimi dayanıb. Mən birbaşa Connor'la danışsam, yüce bununla danışamayacağım. Ona göre birinci bununla danışıram. Ya ardıcılıqla gedəyində. Bu nə adı, nə idi bunun adı? Jakobs'dur, nə idi bunun adı? Kofi, Nescafe. Jacob. Josh? Josh yalıma düşdü. Sən mənim həyatımı xilas elədin. Sayende azadlığı görə bilmək şansım var. Aramız dəyə bilir bəzən, amma bir şey üçün dalaşırıq. Yaxşı, nə qərar versən? Sən nənə Marcus? Josh yoldaş. Sağ ol, brat. Connor'un kaderini belirlədi. Yəni, bütün hər şey quran Connor'du da. Bütün Connor'un səhvinə görə bu boyda adam qırıldı, millət robot qırıldı. Bütün hamısı Connor'un işidir. Bu mənim günahımdır. İnsanlar sizi tapa bilməyə görə, yəni mənim günahımıydı. Tapdığına görə. Mən tupo idim. Papağınıza da bax. Bilmirdim ki, məni istifadə edirlər. Üzr istəyirəm, Marcus. Yəni ki, mənə güvənməyə, qərar verirsən ki, mənə güvənməyəsən bir də. Acımasız, xoşgörülü. Acımasız, xoşgörülü. Sən artıq bizdən birisən. Və sənin yerin xalqının yanıdır. CyberLife zavodunda minlərlə androidlər var. Oyunları uyandırsaq, onlar bizə qatılacaqlar və belə daha güclü olacaq. CyberLife'ın qülləsinə getmək istəyirsən, sızmaq. Connor, bu intihardır, amıq. Mənə güvənirlər. Məni içəri alacaqlar. Sadəcə mənim şanslarım var ki, bir lafə qayıtmaq. Oraya girsən, səni öldürəcəklər ax. İhtimal yuxarıdır. Amma statistik olaraq həmişə az ehtimal olan hadisələrin baş vermə ehtimalı var da. Qısaca nəsə belə bir şey dedi. Diqqətli ol. Diqqətli ol, Honor. Çayına gedir. Halkın seçimindən haberdir. Nə qayrım? Haberdar. Haberdar eləmək. Gözlə. Haberdar arda eləyirik bəs. Haberdar. Haberdarı burada ortada danışırıq yəqin, hə? Ha, harda haberdar eləyirəm seçimlə? Hə, başa düşdüm. Tez həyəcanlandım. Fikir verməyin uşaqlar.
Çox tez həyəcanlandım. Konuş. İnsanlar qərar verdilər ki, bizi məhv eləsinlər. Bunun üçün hal-hazırda bizimkilər hamısını lagerlərə yığırlar, düşərgələrə. Bizə qərar vermək vaxtıdır. Və həmən seçim xalqımızın taleyini həll eləyə bilər. Kamuoyu destekləyici. Kamuoyu deyəsən media məsələsi də. Yetkilərlə baskı yapmaq için kamplara doğru barışçılı şəkildə yürüyü. Androidləri özgürləşdirmək için devrim. Uyda, devrim və göstərim. Çətin. Çətin. Amma axıra qədər sülh yolu ilə gediriksə, gəlin axıra qədər sülh yolu eləyək. Mən bilirəm ki siz hamınız əsəb içindəsiniz. Və siz cavab qaytarmaq istəyirsiniz. Amma şiddət heç nəyə gətirməyəcək. Biz... Nordda keyfi. Vəbşim, biz sülh yolu ilə qazanmalıyıq deyir. İnsanlıq varsa onlar xilas, biz qulaq asacaqlar bizə. Yoxdursa yerimizi başqaları yerinə tutacaq bizim və davam edəcəyik. Mənimlə gəlməyə hazırsınız. Vəbşim, ölümə gedsiniz. Necə də həvəslə. Markus. Aferin Markus, əlasan, zorsam. Burada nə var ki onsda? Burada heç sən yox idi. Markus xalq için protest etməyi seçdi. Maraqlıdır. Getdik, davam edək. Bugün saat 6'da ölkənin ərazisində fövqəldə hallar elan olunub. Ölkənin bütün hər yerində komendant saatı elan olunub. Hər yerdə toplanma qadağası. Bütün elektron kommunikasiyalar məhdudlaşdırıldı. Bütün icra orqanları əlavə hüquq verildi falan. Səlahiyyətlər. Vətəndaşların bütün androidləri hamısı hökumətə qaytarılmalıdır. Böyük şəhərlər ətrafında xüsusi kamplar qurulub, məhv edilməsi üçün, toplanması üçün. Sizdən bütün vətəndaş əhalisinə xahiş edirəm ki, bizə kömək eləyəsiniz. Və inanın ki, hər şey sizin təhlükəsizliyiniz üçün eləyirik. Öz ölkəmizin təhlükəsizliyini. Nədir bu? Ha, biz sual veririk. Yeriko baskını kamuoyu ordu, kamuoyu. Sayın Başkan, özellik varçıl bir yaklaşım sərgəmələrindən... Neyse, deyil, androidlar sülh istəyir. Nə düşünürsünüz bu barədə? İcma deyir. İcma boş şeydir. Dövlət təhlükəsizliyi isə başqa məsələ. Deviantlar hamısı apasınıdır. Mənim də birinci hədəfim qorumaqdır. İndi leşəndirən hırsızlıq. Başqa nə var? Aykırla, zeki yaşam. Çox adam androidləri yeni həyat forması sayır. Nə düşünürsünüz? Bu gülməlidir. Başqa sual. Nə baba sual cavab verdi? Aykırı lideri. Tutdular liderini. Markus adlı deviant hələ də tutulmayıb. Tapmamışıq. Amma inandırım sizi ki, ən tez zamanda onu tapacaq. Nay-nana eləyəcək. Yeriko baskını. Geçen gecə gerçəkləşdirilən əməliyyat haqqında danışmaq istəyirik. 22:45-də Droid'dəki tərk edilmiş bir yük gəmisinə hücum eləmişlər, Weber gücü. Minlərlə Android tutuldu və ya məhv edildi. Bizim döyüşçülər bu dəqiqə küçələri gəzirlər ki, heç bir deviant itməsin deyə. Biz tapıb hamısını məhv edəcəyik bir-bir. Aykırlar. Düz söhbətdir ki, böyük aykırı qrupu hələ azadlıqdadır. Elə bir məlumatım yoxdur hələ ki. Amma elədirsə, yaxın bir zamanda hamısını tutacaq. Çox sağ olun. Bununla da bitdi. Yaxşı, qırıl sayın başqan, qırıl. 11 Kasım 2038 Cyberlife 2248 Connor, hə. Mən də deyirəm kim gözləyirəm burada. Connor'u hələ ki qara siyahaya əlavə eləməyiblər, çünki bu Cyberlife-in ən son modelidir. Connor'dan 1-2 dənə də, çox azdır. Məni gözləyirlər. Xoşuma gəlir Connor'un danışığı. Aha, təyin edildi, yaxşı.
Mən xoşum, bu bütün androidlər arasında Connor'dan ləzzət eləyən. Konkret də yəni. Connor Hank'ın ilişkisi vəbşə temadı yəni. Aha. Cyber Life. Taksi ilə gəldim. Ya indi fikir verdim. Bakı taksilərinə oxşayır. O baklajan var ya badımızdan. O vaxtı moddaydı bir ara. Sonra nə oldu onu axır heç bilmədim. Mənim arxamca. Biz sizi aparacağıq. Çox sağ olun. Amma mən biləm ara getməliyəm. Ola bilər. Amma mənə əmr veriblər. Oho, Connor oturdu sənin yerinə. Güvənliyi tərk belə. Takı belə. Qəşək. Cyber Life-da fikir verin, bambuza da yetişir. Hər yerdə axıranı, hər yerdə axıranı. Ajan 20 tanımlandı. Android Connor tanımlandı. 72-47 tamamlandı. Çox sağ olun. Giriş yetkisi icazə verildi zırtpırt. Oha, heykələ bax indi fikir verdim. Heykələ ayaqlarıymış. Bo. Böyük bina deyə. Bəsən nüjel adam yoxdur burada. Hələ hamısı robotlar, bir də hərbiçilər. Təhlükəsiz deyim də, təhlükəsizlik işçiləri. Bay, bay, bay. Bütün androidların modelləri var da burada yəni. Aha, arxamızda bir nəfər də girdiyib. Poxa düşdü. 54-cü agent flank kat. Mənfi 49-a çatmalıyıq. Ha, mənfi 49-a düşməliyik depodora. Güvənlikləri etkisiz halə getir. 31-ci kata gəlmədən sonra güvənliklər nədir? Bu nədir? Budur. Kamera durumu devrədə. Həklə, həkləyə bilirəm. Gözlə. Kamera durumu devrə dışı. Paneli kullan. Başqa nə var? Oluşturma. Onun oluşturma nədir? Aa, bu ssenari. Gəldim belə tutdum. Belə. Ah, beynimizin qatığını tökdülər gözlə. Geri. Dən, biraz belə. Və bu nədir? Təsərrüfatdan vuranda nə olur? Hə, təsərrüfatdan vuranda işləyir. Aha. Başlat. Şart bu 1. Bu 2. Bu 3. Bu 4. Davay, arda. Bu 5, bu 6. Bu 7. Of, gördünüz siz onu. Ən havalı Android Connor'dur, başa düşürsünüz. Bu işləmirdi ki, baxmırdı ki. Fikirləşin, bunu aktiv eləməsəydim nə baş verərdi, yəni. Qullan. Lütfən kimliyinizi deyin. Və hədəf. Ajan 54-ün səsindən yəqin deməliyə. Connor'un deysə bizi tutacaqlar. Ajan. Ajan 54, mənfi 49. Səs tanımlandı. Aha, dost icazə verildi. Davay düşürür aşağı. Qəşəy, təmiz iş gördük. Batı yakası sanayi bölgəsi, Detroit. Otobüsə terminalinə ulaş. Hə, avtovağzala çatmalıyıq. Alice güvənilir. 20 dəqiqə sonra avtobus çıxır ən sonuncu. Son otobüs qalqacaq. Konuş. Nə olub az? Sən yaxşısan? Mən çox üşüyürəm. EYK ayarları sıcaq soğuk hissiyatı etkinləşdirildi. Kapat. Məcələnsiz? 11 bölümdür ki, mən bunu eləyə bilərdim. Burası bilmirdim deyə eləmirdim. Daha doğrusu, görməməzlikdən gəlirdim Luther demək.
Az petini yandırırsan o işləyir. Yani üşümür da robot. Yani robot niye üşüsün ki? 11 bölüm, belki de 12-ci bilmiyorum neçə bölüm ola. 11 bölümdür ki kızın nazından oynayıram. Ay şüdüm, ay azam, ay nə bilim nə. Nədir, nədir axırda sən demə android imiş, robot imiş. İstilik sistemləri rejimi də var imiş də. Burası sahibi yəqin söndürüb ki akkumulyator yazmasın. Tez ölməsin. Daha silah tapdım, götür görüm, hər ehtimala qarşı lazım olar. Amma heç kimə ateş açmayacaq təbii ki. Çünki bir dənə Connor'da şiddətlə hərəkət eləyə bilən. Qalanı heç biri şiddətlə eləməməlidir hərəkət. Hadi getdik. Burada durmamalıyıq. Aha. Aha. Hayır, mənə zərər verməyin, öldürməyin məni. Sağ çıvə. Nə yapacağız? Gözləyəcək bizi güllələsinlər. Avtobus gedəcək əbə yoxsa. Yanımdan ayrılma, yaxşı. Biz aralarından gəzəcəyik gizdin. Bacaracaq. And içirəm deyəcəyim, söz verirəm sənə. Saklan, getdik. Deyən, orada nəsə risk şeyi var, şkalası var idi. Hə, bə görsünüz, düşürsünüz. Düşük, risk olanda getməliyik. A, yüksək risk. Başqa ara gedə bilərəm. Ay, əlim dəymişdi. A, düşük risk. A, düzdür, getməyini gözləməliyik onda. Dava, girin, tez olun. Düşük risk, getdik. Gözləməyək. A, Luther. Oğraşdı Luther, bax. Luther'ə bax. Ona yardım edə bilmərik, Alice. Bura hər yer əskərdir. Biz onu buraxmamalıyıq. Onu öldürəcəklər axı. Nə araq? Luther'ı kurtar, devam et. Luther'ı kurtar. Tamam, gidelim. Alice tərəfdarı oldu bizim. Hörmətimiz artdı Alice'in yanında. Minirəm uşağın yanındakı hörmət. Hey, gözlə. Bu xatadır deyir. Mən bir insanım. Mən sadəcə evə getmək istəyirəm. Əli pox yiyirsən, deyər abadım gözləyir zaten. Hamını yoxlamalıyıq, bütün qrajdanskiləri. Hayır, lütfən. Ha? Android-uymuş. Soxuş gəlirmiş. Bir silah bul, tapancam var da. Burası yəqin soyuq silah lazımdır. Gözləyirəm, yerdə nə var, bıçaqdan zaten. Ah, kərpic. Məzələnsiz. Yavaşca yaklaş, yavaşca yaklaş axta işinə. Vur. Oh, boynuna nə qoydu? Kara. Bizi xilas eləmək üçün risk atmamalıydın, Alice. Alice hanı, yaxınlarda gizlənir. Kara, sən bizi xilas elədin. Biz əsir boyu sənə borçluyuq. Gedin, yoxsa tapacaqlar sizi. Alice. Luther. Mən elə bilirdim səni öldürdülər. Mən elə bilirdim, sən bir də görməyəcəm, qorxurdum. Qorxurdum ki, istəyirdim avtovazalda tapım sizi, amma yolda tutdular. Hadi. Yaxınıq, amma vaxt azdır. Bunun yekə şkaf olmağına baxmayın, çox dızqaq robotdur da, yəni. Çox qorxaqdır. Yüksək risk. Risk eləməyin, onu eləməyin, bunu eləməyin. Yəni, bunu dediyinlə oturub dursaydıq, ölmüşdük. Saklan, getdik. Düz yanlarından keçdiyi hiss eləmədilər heç. Heç ruhları da incimədi. Bu boyda robotla gəzirəm, androidla, şkaf boyda, şivaner boyda. Baxmadı, bir dənəsi görmədi onu. Düşür risk, getdik. Konkret temadan. Yüksək risk. Yaş qoy geçsin sonra. Getmisən amıq? Hə, getdi. Koş. Qayd edildi. Vso, keçdik deməli oranı. Oha.
Oha, yoxlama məntəqəsi. Blokpost. Nöqtə, yoxlama nöqtəsi. Pasportlarımız var, amma yenə kim bilir? Bəlkə kəsə yolla risk eləməyək. Yox, elədir, çatdırmayacaq heç. Elə, amma hələ daha güvənlidir. Bir rota seç. Rota nədir? 3 dəqiqə riskli. 9 dəqiqə yarım var. Dolambac daha güvənli. 11 dəqiqə. Deyəm, bizim 9 dəqiqəmiz var axı. 3 dəqiqə yarım oral, 3 dəqiqə orada, 9 dəqiqə də ora. Yox, ayə, çatamarıq. O, nə oldu, oldu. Yəni, gedirik, riskə gedirik. Məcbur, çünki çatmırıq. Belə yəni, azından bilirik ki, risk eləyirik. Yəni, ola bilər, olmaya bilər. O birisi yolla geçsək, risk ucuruq. Silahlı adamlar xoşuma gəlmir. Mənə əsəbimə işləyir. Sakitləş da, Luther. Dızqaq gədə dızqaq. Mən dediyim şey deməsəm bir şey eləmə. Kimlik xahiş eləyirəm. Kimliyi göstər. Aha, bizə Markusun adamları, tanışları kimlik üçün hətta hökumətdə işləyən. İndi komendant saatıdır. Çölə çıxmaq ehtiyac olmadan qadağandır. Hara gedirsiniz? Araba bozuldu, Alisi bahaniyə soka çıxma otobüs. Otobüsə minirik ki, sərhəddə gedək. Qızımı Kanada istəyirəm, müvəqqət aparmaq, sakitlik yarana qədər. O şübhələndi. Sakin olamaq, sakin ol. Gördünüz, dızqaqdı, gördünüz? Hər şey yaxşıdır. Sən nə tərsən, balaca? Titrir. Bir problem var, hasta korku. Hasta. O xəstədir. Ağır gripi var. Ona görə boğazı açıq bıraxmışam, başı açıq. Bağışlayın da, başa düşürsünüz, hər yerdə androidlər, deviantlar, hamı nervlərdədir. Təcili evə gedim. Bıraxdılar bizi, psio keçdik. Hey, bir dəqiqə. Ateşət bir şey yapma. O bildi kəra. Bir şey yapma. Soğ içinə Luther. Tərpənmə Luther. Ateş eləyəcəklər, Alice öldürəcəklər. Ateş bir şey yapma. Soğ içinə də Luther, bəs tırqaladın məni. Bunu düşürdüz. Aa, corab. Qızın corabı. Çox sağ olun. Dəyməz. Amıq, şkaf, şvanir. Belə də deyilə, az, az uzunun ağlı topuğunda olar, bax. Ay. Boş verin, eşitmədiz eşinə. Minlərlə android deyir, marş eləyir burada, gedir, gəzir. Deviantların başı Markus başçılıq eləyir ora. Detroitdə nəsə baş verir, cənab, xanım prezidenti, cənab deyilə, nə deyir, nə gedir? Madmazel prezident, nə deyim? Yeriho lider. Kampa doğru yürü. Aha, başa düşdüm. Kampa tərəf getməliyik. Heykəl zordur bu arada. Bax, fikir verin. Qıraqdakı, soldakı. Son dakika. Detroit toplanma mərkəzi nömrə 5-in önündə toparlanıyor robotlar. Android elə eyləminə müdaxilə etməyə hazır. Askeri şeylər. Sakitcə sülh məramlı şəkildə sülh içində gəzirik. Maraqlıdır. Вот и он. Bu da odur deyir. Həmən an çatdı da babam. Elbə nədir? Həmən təslim olun, yoxsa atəş açacaq. Poxbu ye. Gözləyin. A, çəkirlər bizi. Media zat, barışçıl. Biz qarşı-qarşıya gəlmək istəmirik. Döyüş istəmirik, yəni. Bu, sülh demonstrasiyasıdır, nümayişidir. Təkrar eləyirəm, təslim olun, yoxsa güllə atacaq, ateş açacaq. Və bunu ağırır. Hə, oradan gələn androidlərin yolunu kəsdi, bax. İki tərəfdən ateş açsınlar, nəsə olsa. Daha geri yol yoxdur. Sakin, kararlı, suçla. Kararlı. Biz tələbat axta, başım, tələb eləyirik ki, androidlər azad olsun. Bütün lagerlərdə, bütün kamplarda gizlədilən androidlər. Biz getməyəcəyik. Onları azad eləməsələr.
Amma siz başa düşürsünüz ki Android da prosesi məhv eləyə bilər. Amma yox, insan ateş. Kamuoyu səviyyə artdı. Hörmətimiz. Ateş. Bizimkilər qırla-qırla olsa da yumruq kaldır, əlləri kaldır, otur. Otur, diz çök, oturaq. Oturmaq daha neytraldır məncə. Seçimizə çox təsir eləməz. Həm də görmüşdüm, belə sülh şəklində nümayiş eləyəndə otururlar gəlib. Silahsız nümayişçiləri güllə atasız. Aha, vertolyot. Uyda, momentlərə bax. Gül, atəş açmayın. Aha. Evet, Michael. Hal-hazırda hadisələr baş verir burada, bizim yanımızda bir 100 metr bu tərəfdə. Davam edəcəyik sizi məlumatlandırmağa. George Douglas, 16-cı kanal. Michael, mən qutardım. Marcus, nə qarayacaq? Dirənəcəyik. Nə qədəm lazımdırsa, nə qədəm bacarıqsa daha doğrusu. Oh, Connor. Bütün Androidlər arasında ən çox sevdiyim Connor'dur. Ən havalı Android Connor'dur. Ən səviyyə Android. Qəşək. AP700. Mən nə qədəm RK800-üm. Mənfi 49-a çat. Həklə. LB, LB hansıdır? LB. Həklədim. Asansör çəkiş əngəlləndi. Ha, yəni Android yuxarıdan çağıra bilməsinlər liftdən. Nə qarmalıyam onları? Hamısı eyni modeldir, va, RK700. Bu nə modeldir ki, belə məşhurdur, RK700? Aha. Ən zor Connor'da, ətağa. Dönüşdür, yəni hansı düymədir bu? Bu, sonra bu. Sonra bu, tez-tez. Aa, sakitlər sənin manikin içinə pox olmuş manikin. Ha, biz! Connor geri çəkil, o yaşayacaq. Bağışda, Connor. Bu şərəfsiz sənə oxşuyur, sən kopyandı. O, Messi, salam. Messi gəldi nəhayət. Messi, xalçamı şeyləmə. Messi, xalçamı şeyləmə. Biz gəldik, Alice, başardıq. Kanada sərhədi. LB. Son avtobus doludur. Ancaq biletləri olan adamlar buraxılır. İkinci əmrə qədər deyir, minik dayanır. Bizim biletimiz yoxdur axı, bizi buraxmayacaqlar. Biz burada ilişib qaldıq, nə qarayacaq bəs? Biz nə qarayacaq bəs? Luther, amıq, geri qalma. Şvanir kimi boşdur içi. Bilet bul. Bilet hardan bulalım? LB. Ha, bu şeydir. Markus. Vay amıq. Alice. Ha, bir tane. Mal kimi uşağa baxır. Deyəsən, Oliverin xoşuna gəlirsən. Qızınız sizindir, bəli. Çox şirindir. Tamamdır. Buterbrod aldım, anama zəng elədim, avtobusu qaçırmadan getdik. Biletlər səndə elə deyil? Hə, əzizim, məndə. Getdik. Təxmin eləmişdim. Yoxsa bunların hekayəsini bizə niyə danışsın ki, bunlar çıxıb getmək istəyir? Bileti uğurladıq. Verməyəcəm. O bileti qaytaran şərəfsizdir. Qaytarmayacam o bileti. O bileti qaytarmayacam. Bağışda. Bağışda, aman tanrım, bağışda. Buradaydı. Nətər yəndi, inana bilmərəm. Nətər itirdin. Sən yaxşı axtardın. O, rusumkadaydı. Yəqin düşüblər nətərsə. Çox bağışlayın. Siz təsadüfən görmədiniz burada mavi konvert. İçində biletlər var idi, bizim biletlər. Nəysə, boş verin ya da. Biletləri geri ver, biletləri saxla. Yox, görməmişik. Üzr istəyirəm. Ayda, nə qarazıq. Siz adamsınız, sizə heç nə olası deyil. Androidlər qırğına çıxmıyor, bax, siz niyə belə qorxursunuz, amıqlar? Olan bizə olacaq, biletləri saxla. Verəsi deyiləm, demişəm, verəsi deyiləm.
Verəsi deyiləm, pox yiyirlər. Onlara heç nə olası deyil, al biletlər. Hə, alayım, buradadır biletlər. Tamam, gedin. Mən dedim, o biletləri verən... Başa düşdü özünüz. Biletləri verərəm heç. Burada başqa nəsə var, danışmalı, axtarmalı, araşdırmalı. Kanada sərhədi, avtobus terminalı, getdik. İçəri gir. Ailə və uşağa nə olacaq? Ailə və uşağa. Onlar öləcəklər bizə görə. Əz git sən. Az rahatlat, yox. Elə şey mi olar? Az git sən. Hər şey kompüterin, telefonun təsiri. Bak, TikTok'a çox baxırsan. Bu arada mən sara getdim. Mən sardasam. Mən sənə nəsə plan qurub. Səsi çıxmır. Elə kədəri baxırlar ki, elə bil, nə bilim, elə bil Hitlerdir bunlar, bir nəysə. Siyasi zarafatlar eləməyəcəm. Düz sərhədə qədər, nəcə bunların, nə bilim, metal detektoru yoxdur, bir şey yoxdur, keçən kimi desən, cu, Android tespit edildi. Hard Plaza, şəhər mərkəz. Aa, barikada qurdular ya, buna bax. Bu boyda əşyanlardan aldılar bunlar. Svar kalib eləyirlər, ona bax. Sevişir androidlər orada skamekada. Diyan, nə arayacaq burada? Aa, bizə nəzarət eləyirlər. Allah, zooparka döndü ki bu. Orada ateş açmağa hazırdılar, burada... Barikatı gücləndir, atla. Bitirməliyik barikatı, köməliyin. Barikatı bozma. Barikatı gücləndir. İt. Hey, köməliyin. RT, RT hansıdır? Hə, bu. Binəndə LT. Qəşəng. LT yenə belə çək. Так будет достаточно. Belə kifayət eləyər. Bu onları saxlamayacaq. Azından vaxt qazanacaq. Vaxt qazansaq yaxşı olar. Bilirəm bu qərar rahat deyildi qəbul eləmək. Mən düz hərəkət eləyirik. Coşla hörmətimiz o qədər artdı ki, qorxuram Norddakı kimi da bu da bizə aşıq ola sonra. Toxa düşərik. Deyən, halkına dəstək ol, askerlərinin konumunu kontrol et, halkını dəstək ol, qazetecilərə mesaj göndər. Gözdə görməyə nətər eləyəcəyik. Yak. Yandır qoy sinsin androidlər. Baxma da Alice şüyürdüsə bu da... Deyən, xalqına dəstək ol. Xalqıma necə dəstək olum? Nə eləməliyəm yəni? Çoxlu şeylər var da eləməli olduğum gözdə bu tərəfdə adamı. A, buradakılara, yetimlərə şeylə kömək ol. Konuş. Hey, yaxşısan? Onlar ateş açırdılar kalabalığa. Çoxumuz öldük. Mən də ölə bilərdim. Mən qorxurdum, mən sönmək istəmirəm. Gerçəkçi ilham ver, rahatlat. Bilirəm, normaldır qorxmağın, mən də qorxuram. Amma xalqım ölərkən baxa bilmərəm oturub. Sən mən başa düşürsən? Bəlkə də azadlığı boş-boşuna istədik, bəlkə bundan heç biri olmasaydıq, sakit dursaydıq. Xiyar sən əsən. Güya rahatlatdığım idi, hə? Rahatlatlatda... Bilmirəm, niyə bunu elədim. Nəysə, bu şeydir, qazet. Deyən, jurnal bizə lazım deyək. Başqa kim var burada danışmalı olduğumuz? Burada nəsə var? Al, bayrağı alırıq. Qaldırıq bayrağı. Aşağı saldıq. Ha, taxırıq yəni. Kamuoyu.
Yerixo'da səviyyəmiz artdı. Şo? Aa, yox, davam edir hələ ki. Sonra. Orada nəsə var, ölülər var. Orada gözdə onlarla biraz danışım. Ölülərlə danışmağa gedirik. Diz çök. Bizimkilərdən o qədəm ölüb. İnsanlar onlar o kimi olmayanlara qarşı çox acımasızdır. Fikir verin, sarı dərlilərlə, yəni çinlilərlə qara dərliləri göstərdi. Şuur altı mesaj idi bu. Ki rasist olmayın, amıqlar. Yəni çünki androidlərin bu hekayəsi real həyatdakı rasizm hekayəsinə biraz oxşuyur, yəni tarixinə. Hekayə də deyil, tarixdir. Ona görə şuur altı çinlilərlə qara dərliləri göstərdi. Oyun çox dərin mesaj bıraxır, yəni siz şey eləməyin, al. Markus, tapdıq, axtardığın şeyi tapdıq. Orada qazet içilər var. Başa düşsünlər ki, nə baş verir. Mahkumlar. Aha, belə çəkirik. Let our people go. Bizim milləti bıraxın. Bizim milləti bıraxın yazı burada qısa vaniyyət. Halkına dəstək ol, askerlərin konumunu kontrol et. Gözdə xalqıma dəstək olum sonra. Burada bir dənə nəsə qalıb. Burada nəsə var? Ha, burada var. Burada gözdə. Orada jurnal var idi. Burada North var. Bir də burada nəsə yəqin askerin kontrolunu şey edirik orada. Kontrol edirik konumunu. Çox saxlamayacaq onları bu. Amma heç nədən daha yaxşıdır. Kamp, digər qruplar, insanlar. Hazırlanırlar. Hücum eləsələr heç kim sağ qalmayacaq. Uyda. Çarəsiz şübhələr, karamsar, pişmanlıqlar, çarəsiz şübhələr. Сколько ещё должно погибнуть? Neçə nəfərimiz ölməlidir? Есть ли цель, за которую стоит умирать? Və varmı həyatını qurban verməli olduğun bir hədəf varmı? Sən bizim ümidimizsən və mən sənə inanıram. Biz hamımız sənə inanırıq. Bundan sonrası maraqlı deyil, amma nə olur olsun hekayə tarixə yazılacaq. Davay öpüşün. Öpüşün. Olmaz. Çüçüt. Olmaz. Deməli nə olduq? Deyən xalqını kontrol et, askerlərin konumunu kontrol et. Bu da yəqin buradır da. Aha. Gəlirlər, gözü görürəm amıqlar. Qara qarışqalar kimi, atlı qarışqalar kimi. Bir dənə bomba atsalar öləcək. Onlar durmayacaq deyir. Что делать, если нападут? Драться. Hücum eləsələr nə edəcək? Döyüşəcəyik. Eləyə biləcəyimiz başqa nə var? Səncə Connor'un başarma şansı var? Bu dəqiqə özümüzə güvənə bilər yancaq. Connor ürəkdir. Siz Connor elə belə şey eləməyin. Markus. Markus, ona bax. Aa, o Mıx Məmməd. Markus. Səninlə danışmaq üçün gəldim. Hadi, söz verirəm. Bir şey eləməyəcəyik sənə. Getmə. Tuzaq bu. Sən prosta çıxartmaq istəyirlər. Getmə, Markus. Getməliyəm, nətər. Silahsızam, Markus. Sadəcə danışmaq istəyirəm. Kabul et, Reddit. Kabul et. Mən qulaq asmalıyam ona. Bəs öldürsələr? Aha, bu riski almalıyam. Biz siz niyə qəbul elədim? North nə deyirsə, onun əksini nə vaxt eləyirəm, səmişə düz eləyirəm. Dışarı çıx. Ha, nədir məsə? Gəl bura, stolun üstünə çıxma, gəl qucağıma ama, gəl. Bugün videomuzda qonaq məsə gəlib. Heyf, video kart, video nədir? Video kameramız yoxdur. Aha.
Bir neçə dəqiqə sonra hücum eləyəcək bütün ordu. Siz hamınız məhv eləyəcəksiniz, olasınız. Hər şey sona çatacaq. Bunu ama qaça bilərik bundan. Necə yəni? Təslim ol. Kabelə dəyim amıq. Təslim olsan söz verirəm ki, hamınızı bağışlayacaqlar. Sizi tutacaqlar. Ama heç birinizi məhv eləməyəcəklər. Məhz eləmə. Digər göstərilər. Digər göstərilər. Kamptakı androidlərə nə olub bəs? Təəssüf ki, ətrafda onları xilas edici jurnalist yox idi bu qədəm. Siz sonuncu deviantlarsınız. Gözünü bir pişiyi götürün burdan. Məsi, amıq! Çıx burdan. Yox! Get burdan. Ne? Uçtum buradan. Knopkanı bastım, minimiz elədi oyunu. Söhbət bir siz nədir bu bizlə ya danışıqlara çıxıb, sülh danışıqlarına. Çünki ətrafda burada reportör aparan şeylər var, jurnalistlər var. Məsə, get. Kabeli yiyir uğraş. Məsə, fu. Fu dedim. Qırıl buradan. Məsə. Burada elə bil media nümayəndələri var deyə mediyadan qorxur hökumət. Düş get buradan amıq. Ha, karıbkalarla oyna. Mediyadan qorxurlar deyə, yəni çəkinirlər. Hökumət mediyadan çəkinir gördüyüm qədər burada da. Real həyatda da elə də marketing şeyindən qorxur. Marketingdən həmişə qorxurlar. Yəni gözləyim mən bu pişiyi qovum buradan. Hıx məsli sən məni deməli, mənim pişiyim biraz artistdir. Yemeğin yerini çok yaxşı bilir, çünkü bir dolu qab var gözlüyün ha. Ama yine de gelir deyir ki, göstər məni. Daha doğrusu, apar məni yemeğin yanına, göstər mənə yemeği yeyim sakitçe. Yoxsa yemir. Ona göre gelip burada amıq stolun üstünde gəzirdi. Teminatlar. Təklifi kabul eləsəm, zəmanət hanı ki, sözünüzü şey eləyəsin. Markus, sen o vəziyyətdə deyirsin ki, garantiya tələb eləyəsən, zəmanət. Özün qərar ver, güvənirsən mənə ya yox. Halkıma ihanət, anlaşmaya qabiliyyət. Halkıma xəyanət eləməyi təklif edirsiniz. Sənə xalqını qutarmaq şansı verirəm. Burdan çıxış yoxdur, Markus. Amma xilas eləyə biləcəyin imkan var, yanındakıları xilas eləmək. Anlaşmayı redd et, anlaşmaya qabiliyyət. Mən şeyə Connor'a güvənirəm və Markus'a güvənirəm, redd elə. Mən ölərəm burada ama xalqımı xəyanət eləmərəm xalqıma. Yaxşı. Ağzından özünə ölüm hökmə imza attın. Qırıl buradan. Virgül baş. Başı turşu bankasına oxşuyur amıxın. Gir. Girdik. Domika girdik. Balaca domikimiz var. Fikir verin, hər yer qandır. Ne oldu Markus, ne deyir? Danışmayacağım. İnsanlar hücum eləməyə hazırlaşır. Və onlara biz göstərəcəyik ki, qorxmuruq. Və bugün ölsək, yenə də azadlıqdır. Qəşək. Getdi. Aha, mən əsas bu maraqlıdır. Dostunun həyatı sən əlindədir. Qərar vermək vaxtıdır. Nə daha önəmlidir? O, yoxsa devrim. Ona qulaq asma. O, yalan nəfəs alır. Garantiya, Hank. Blöf. Hank. Bağışda, Hank. Sizi qarışmamalı. Mənə qulaq asma, nə lazımdırsa elə. Garanti, ignite. Garanti. Təslim olsam, garantiya verəsən ki, ölməyəcək. Mən sadəcə mənə verilən əmri eləyirəm, bobşam. Sən qərar ver, bunu öldürmək lazımdır ya, yox. Mənə əmr eləyən şeyi boşum verir. Sos qutardı. Qərar ver, sən kimsən ki, hə. Dostunu xilas eləyəsən,
Yoxsa qurban eləyəsən onu. Hankı kurtar. Hankı kurtar. Yaxşı, yaxşı, yaxşı. Bıraxıram. Ateş et, müdahil et. Ateş et. Ah! Ah! Nəsə səhv elədim. Yox, nəsə səhv eləmədim. Hələ ki gedir. Haydi, hansıyam mən? Hansıyam? Mən hansıyam? Hə, zərbə vuran mənim yəqin. Ha. Ala, düymələr deyən hərfləri səhv saldım. Fikirləşirəm ki, o hansı hərfdir. Ay, yox, səhv bastım. Ayağım qırıldı. Tərpənməyin. Stop. Təşəkkürlər, Xəng. Sənsiz nə edəcəm mən? Məhv edin onu, vaxtımız azdır. O mənəm, Xəng. Mənəm həqiqi olan. İkinizdən biri mənim ortağımdır. İkincisi də yalancı pox. Prosto sual kim kimdir? Nə yapsır? Nə eləyirsiniz, Xəng? Mənəm əsıl Xonur. Дайте мне пушку, я с ним разберусь. Bıçağı, tapacağım verin, mən həll edəcəm. Ayda, ikisində də yara eyni yerdədir. Спросите что-нибудь. Bir şey soruşum sizə. Ancaq real Connor bilən şeyi. Так, где мы встретились? İlk kəs harda qarşılaşdıq? Jimmy barında. Aha, в общем, danışdı hardadır falan peşməkan. Carlos Ortiz falan. O mən hafizəmi yüklədi. Kopyalayıb. Köpəyimin adı nədir? Sumo. Təbii ki Sumo. Adı Sumo'dur. Onu bilirdim. Yalansının. Oğlum. Oğlumun adı. Coil. Coil da oğlunun adı. Coil. Adı Coil idi. Qəza olanda 6 yaşı var idi onun. Sizin günahınız deyildi, leytinant. Fura sürüşdü deyir buzun üstündə və sizin maşın fırlandı. Kola təcil əməliyyat lazım idi, amma xirurg yox idi. Və əməliyyatı android elədi. Kol sağ qala bilmədi. Ona görə də bizə nifrət edirsiniz. Ay da, elə bilirsiniz ki, sizdən, bizdən biri onun... Uy da, tüklərim biz-biz olur. Burada kamerada yox göstərəm ya. Uy da. Bunun oğlu ona görə öldü ki, cərrah həmən vaxtı növbədə deyildi. Onun əvəzində Android əməliyyatı elədi. Android əməliyyatı uğursuz eləyə bilmədi. Ona görə Hank Androidləri sevmirdi, nifrət eləyirdi. Hank da bu dəqiqə cavab verir ki, cərrah ona görə gəlməmişdi, çünki qırmızı buz qəbul eləmişdi. Narkotik maddə hansı ki, o hər yerdə yayılmışdı. Uy da. O, ona görə deyir, öldü oğlum. Android'a görə yox. O, cərraha görədir. Mən də bilirdim oğlunuzu. Hə, hə, eyni cavab verərdim. Onu qulaq asmayın, əslində mənə... Qırıl burdan. Səndən işlədiyim müddətə çox şey öyrəndim. Bəlkə bir səbəb... Həqiqətən də bir şey var burada. Bəlkə də siz həqiqətən yaşayırsınız, Xink. Bəlkə də siz bu dünyanı da xilas eləyəsiniz. Get, davay, nə eləməlisən səylə. Sağ ol, Xink. Xink zor kişidir, gördünüz. Connor və Xink. Ən zor cütlükdür bu oyunda. Dönüşdür. Dönüşdür, amma xə. Düymələr yenə səhv sallan, bəli. LT. İndi tez-tez X. Davay, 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 dönüşdür. Biz Markus kimi eləyəmirik, da Markus daha tez eləyir. Uyan. Uyan, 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 uyan. Uyan, amıq, uyan. Uyan, uyan, uyan. Hər səhər telefonum məni oyatmağa çalışır belə. Uyan, uyan, uyan. Zəncirvari reaksiya ilə hamısı bir-birini açdı. Nə qədər android var ala burada. Hərəsinə bir silah versəm ölkəni işğal eləyərlər. Kanada sərhədi. Aha.
Gəldi çatdıq vağzala. Ya sərhədə, yox sərhədə. Vağzaldaydıq elə, sərhədə çatdıq, Kanada sərhədinə. Xahiş elə, üzr istəyirəm, nə baş verir? Sərhəd, bütün avtobuslar, sindəklər hamısı çıxsınlar. Araşdırma üçün, daha doğrusu yoxlanış üçün. Ya, burada düşürdürlər, yoxlanış keçirdilər, sonra bıraxırlar, ha? Gəldim məsi, amıq. Gəl, qucağıma. Yemək yedin. İndi sakitcə uzan. Mane olma mənə! Bu nədir LB? Aha, Androidləri axtarırıq. Məsi, git məndə nə olur, eləmə də məsi. Niyə mənə əziyyət verirsən sən? Məsi balacadır. Məsi balaca piş-pişdir. Ona görə adam olmayanda darıxır. Gəlir adamların yanına. Hal-hazırda evdə mən təkəm deyə. Eləmə. Uzan. Uzan amıq. Sizə anlayışınız üçün təşəkkürlər. Ümid edirəm ki, çox deyinməzsiniz bu məqamlara görə. Nəsə, məsi bəbişdir. Ona görə də diqqət istəyir. Uzan amıq. Uzan. Yat. Başını qoy yat. Başını qoy yat. Başını qoy yat. Başını qoy yat, yoxsa uğraşdı gedəsin o bir otağa. Buranı qəsdən özüm kəsmirəm. Ki biləsiniz niyə tez-tez videolarda kəsmələr olur. Birdən görürsünüz videolar kəsilir, səs dınq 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 eləyir. Biləsiniz ki nəyə görə, səbəbkarı nədir? Kimdir səbəbkarı? Sakitləş, məsi, sakitləş, yat. Məsi çox balaca məsi deyil, 2 ay yarımlıqdır, no? 2 ay yarımlıqdır, 2 ay, 2 qram yarım ağlı yoxdur ələk. Eləmə də məsi, nə olur, yat. Başını qoy, yat. Yox, klaviaturun üstünə çıxma. Davay, qırıl, o bir otağa. Şöv. Nəysə. Geçsən. Ayəsə, get güzgün oyun oyna. Oh, temperaturu yoxlayırlar. Poxuq oldu. Nə yapacaq karı? Sərhəddə temperaturu yoxlayırlar. Narahat olma, Alisa. Yaxşı olacaq hər şey. Alisa. Temperatur zat, hər şey yoxlayırlar. Androiddan. Nə damıq? Durmusan axı bir yerdə, konuş. Keçməyəcək kərə. Sox çinə də lütür. Bir şey düşünəcəm. Buradan qurtulmanın bir yolu olmalıdır. Yox edir, indi pes eləyə bilməliyik. Bu qədəm yaxına qalq. İndi ən vacib olan Alistair, bir şey ağzımın içinə girmə. Mən sizi xilas eləyə bilərəm, xeyr. Başqa bir yol olmalıdır. Başqa bir yol yoxsa eləyəcəm. Yox, heç nə eləməyəsən. Amıq, məhz eləmə, da nə olur. Eləmə, da eləmə, da amıq, eləmə, da. Sən bir şey millətinin canı eləmə, da nə olar. Qucağımda oturub bir dəqiqə... Ay, sənin amıq. Əx, bu bölümü montaj eləmək çox əziyyət olacaq. Çox, çox. Biz siz nə qədəm yerdə kəsməliyəm pişiyin gəlməyini. Daq, orada nəsə uzaqda var. Burada nəsə uzaqda var. Burada nəsə uzaqda var. Burada da billboardlar var. Buna hamısını araşdırmalıyam elə. LB. Yox, LB o deyil. LB. Aha. Android yoxlayan, yox, adam da yoxlayan. Başa düşdü, bu nədir? Ah! Bunun adı nə idi bu topuşun? Rose. Sonra, dayan, başqa. Bu nədir? Növbəti. Bu nədir? Jerry. Tanışır o Android. Sən bizi xilas eləmək üçün canından keçirdin. Ehtiyacınız olsa orada olacağım. Qəşək. Qəşək. Başqa nə eləyə bilərik? LB. Tualet. Gedə tualetdə danışaq deyir. Mən gözdə. Aha, Android vurdular. Bir dənə Android tapdılar. Nə olub? Qızımın tualetə getməyə ehtiyacı var.
Ne eləyəcəyini burada? Bak. Nəyə baxırıq? Nəyə baxırıq? Prosta mal kimi baxırıq. Hə, sakit olmağa çalışırıq elə bir növ, hə? Prosta maraqlıdır, Androidlərə niyə göz yaşı əlavə ediblər, əgər onları insanlardan məsafə edirəm? Ano, düzdür, mümkün qədər oxşatmaq istəyiblər insanları. Rose! Aman tanrım! Necə də şadam ki, siz sağsız. Biz gördüyürük, onu gördük televizorda. Dəhşətə qapıldım, elə bildim ki, ölmüsüz. Necə də şadam. Kardeş, kontrol, devrim, ayrıl, kardeş. Kardeşinin adresini vermişdiniz. Səncə mən? Əlbəttə. Səni görəndə sevinəcəyinə əminəm. Onun yanında güvəndə olarsın, deyir. Kontrol, kontrol. Androidlər axtarırlar. Keçməyi bacarmayacaq, məcbursuz. Yakalansaz bilirsiniz də nə olacaq. Uyda, ayrıl, devrim, Alice, Elveda. Alice. Rose. Mənə nəsə olsa Alice'ə baxarsan zad deyəcək, hə? Hə, dediyim kimi, bir şey olsa orada olacam. Qəşəş. Devrim. Devrim. Markus nə qarır? Android kamplarında sülh nümayişi başladıb. Nə olur olsun, Markusun adı tarixə düşəcək də bu üçün. Ayrıl. Detroit'dan gedirsiniz. Kapı kapı dolaşıb Androidləri yığırlar. Biri bizi... Hə, bu üçün, bizi kimsə satqınlıq eləməsə, eləməmiş. Qaçdıq. O birisilər deyir, nə olub, bəs dəniz çayla keçirirlər onları. Niyə qalıb çayla keçmirdin səndə? Qalıb çayla keçərdin də səndə. Lazımdır sənə avtobus sərhədlə zadın keçəsən. Nəsə, deyir, biri bizi satmamış, deyir, özümüz də Kanadaya qaçırıq. Aha. Nəsə var başqa? Yox. Aç, çıx. Məcbur. Nə eləyəcəyik? Ölümə gedirik. Yəni, mən başa düşə bilmirəm nə qarmalıyıq buralarda. Nə eləyə bilərik vabşi? Konuş. Mən çox başa düşəmirdim ki, anam niyə sizlə uğraşır türlər demiş. Amma Markusa qulaq astım və mənə çatdı nəhayət. Siz yaşayırsınız. Siz azad olmalısınız. Ümid edirəm ki, tək ki, hamı indi başa düşsün bunu. Fəxr edirəm oğlumdan zatı. Yeri deyil, xalaşqa. Aha, az qalıb. Az qalıb. Kontrol. Pasport kontrol. Bir karar ver. Nə karar amıq? Kendini feda et, Luther'i feda et, Jerry feda et, fedakarlıq yox. Uff, kimi feda eləyim? Yox, heç kimi. Nəsə, risk eləyir isə dibinə qədər, hə? İstəmirəm çünki kimsə ölsün. Jerry, Luther, kendini, heç kimi. Heç kimi. Fədakarlığa yox. Növbəti. İnsafa bıraxaq. Adamın insafına bıraxaq. Adamın insafına bıraxaq. Bəlkə bizi bıraxdı. Pasport. Pasport. Alamıq pasportu. Sən baleyin canı. Sən yetdi küçüyünün canı. Sən ölünün görü. Sən mamanın canı. Xahiş edirəm. Biz sadəcə azadlıq istəyirik.
sülh marşı görsüz ora bax dedim mən sülh. Sülh içində elədik deyə bıraxdın. Desən öl. Добро пожаловать. Kanada'ya hoş gəlmisən. Uyda. Ay da. İnsaflı adam çıxdı. Sır ora mən 100% əminəm ki sülh içində oldu deyə elədi onu. Çünki baxdı televizora, baxdı sülh içindədir hər şey. Uyda, tüklərim yenə biz-biz oldu. Finaldı da, yəni konkret. Konkret finaldı. Ekstreni, xoşum, xəbərlər üçün bölürük proqramı. Bəs, hərbiçilər bu dəqiqə hücum elədilər. Sülh nümayişi olduğuna baxmayaraq, ignor eləyərək hücum elədilər. İndi deyir, əşinə, güc göstərisi ilə deyir. Kəsmək qərarına gəldilər bütün bu nümayişi. Nord! Ayda, qumbara. Ay! Aa, yox! Yox! Kim öldü? Yazıq! Səhv iki dənə düyməyə bastı əlim. Təsadüfən. Təsadüfən oldu. Təsadüfən oldu. Bacardığımı xilas eləyəcəm. Bacardığımı xilas eləyəcəm. Ona əlim dəydi. Bağışlayın. Özür istəyirəm. Əlim dəydi. Abi, abi, düymə. Arda-arda bas, arda-arda bas. A. Deyən, Josh ölmədi ki. O Josh oxşuyurdu ölənlərdən biri. Ya Simon. Mənə açığı maraqlıdır 4-cə nəfər. Josh, Simon, bir də şey, Nord. Bir də Markusun özü də məlum məsələ. Simon'dır bu. A. B. B. A. Davay, otur aşağı. Fikir verin, öldürmədi. Amma Connor olsaydı hamısını bitirdi indi. Dü-dü-dü-dü-dü-dü. Hamını da bitirdi. Deyən. Aha, hamı yerindədir. Josh'du, Simon'du, Nord. Hamı yerində. Dört nəfər, dörtlük. Möhtəşəm dörtlük. Narəcək, narəcək. Son hərəkətimiz. Nord'u öp, şarkı söylə, fədəkarlıq. Nord'u öpək. Nord'u öpək. Bəlkə sevginin gücünü görüb başa düşərlər ki, yəni biz də yaşayırıq. Bəlkə də yəni medianın gücü. Fikir verin arxa fondakı səsi. Aa. İndi sıraz gör şeylər sıraz silahı aşağı saldılar ha. Öpücüyə. Qop da olsa maraqlıydı. Kamu yol dəstəkləyici. Qoy geri çəkilsinlər döyüşçülər. Nə oldu? Prezident insaflı çıxdı. Kömək elədi öpücük. Bugün Kasım 11, 2038 tarixində minlərcə Android Detroit şəhərini tərk elədilər. Verilən məlumata görə onlar Kiberlife-ın skladlarından çıxdılar. Yəqin ki, deviantların bir qrupu ora getdi ona görə. Onların sayına görə, yüksək sayına görə və itkilər, yüksək itkilər ehtimalına görə orduya geri çəkilməyə əmr verdik. Hal-hazırda şəhərdə bütün evakuasiya təhliyə aparılır. Yaxın saatlarda mən senata müraciət ilə qarşılaşacağam, çıxacağam. Bu vəziyyətdə nə eləyə biləcəyimizlə bağlı. Mən bilirəm ki, bizim vətəndaşlar aykralara, deviantlara qarşı ola bilər, vabşim, deyir, həqiqətən düşünmək vaxtıdır. Androidlər bəlkə yeni həyat formasıdır mı planetdəki? Bir şey açıqdır ki, Detroit şəhərində yaşananlar dünyamızı kökdən dəyişəcək. Dəyişdi, dəyişəcək, nəsə belə bir şey. Tanrı sizi qorusun. Və Amerikanı qorusun. Nəsə, deyir, robotlara qarşı, deyir, hisslə, yavaşım, hisslə doldunuz. Ona görə ola bilər zırt-pırt, nəsə belə şeylər.
Deyən, arxadakı Android'da niyə ağdı? Sən başardın, Markus. Başardıq, biz başardıq. Xalqımız üçün böyük gün. İndi insanların başqa seçimi yoxdur. Artıq bizi qulaq asmalılar bizə. Wow, yəni qılda qutardıq da elə bil ki. Qılda. Son moment. Soldakılar niyə ağdı? Nord aşıq, yol kilidi açıldı. Əlimizdən tutacaq. Biz azadıq. Hə, indi azad olub nə qarasız? Onlara çıxış eləməlisən, Markus. Simon dedi, Josh dedi, pay səni, Markus əlimizdən aldı zat. Aha. Bugün xalqımız üçün gecə bitdi, vəbşim, uzun gecə. Yaradılışın ilk günündən biz ağrımızı içimizdə saxlayırdıq. Biz səssizcə əzab çəkirdik. Amma indi başımızı qaldırmaq vaxtıdır. Və insanlara kim olduğumuzu göstərmək vaxtıdır. Ah! Bu nədir? Bu nədir? Bu nədir? Dian, biz çıxmamışıq buradan. Buradayıq hələ. Distant idarədir, yoxsa nə? Başa düşmədim. Amanda? Vay səni amıq. Amanda. Poxlu baş. Nə, nə olur? Nə baş verir? Başdan bəri hər şey belə planlı idi. Biz hər şey elədik ki, sən deviant olasan. Sonra da gözlədiyim moment olsun ki, kontrolü götürək səndən. Nə kontrol, az? Bunu eləyə bilməzsiniz. Eləyə bilərəm. Şübhən olmasın. Vəbşim, sən elədiyini elədin, hədəfini elədin, tapşırını yerinə yetirdin, Amanda. Amanda! Amıq qız, amıq. Bir yol olmalıdır. Gəlin, atıram, bax, atıram. Atıram, bax, atıram. Hanı o şey, əl qoyduğumuz daş? Əl qoyduğumuz daş hanı? %100 əminəm. O daşı boşuna ora qoymayıblar. Proqramlara daimə bir... Bax, fikir verin. Proqramlarda daimə bir çıxış yolu axtarıram. Nə olacağını bilməzsin, deyir. Kamski demişdi. Demişdi ki, proqramlarımda həmişə arxada nəsə deşik bıraxıram. Nəsə bir boşluq bıraxıram. 100% odur, bax, boşluq. Bax, oradakı əl. Mində 100. Mində 100% şey eləyir. Çox az eləyir. 1000%. Mində 100. Budur. 100%. Bunun çünki başqa izahı ola bilməz bunu bura nəyə qoyublar. Çünki oyun boyu o bir işə yaramırdı yəni. İndi işə yarayacaq. Əminəm, adım kimi əminəm. Gördünüz? Vso, geri qayıtdıq, gördünüz? Tapancanı çıxardıb vururmuşam az qala Markusu. İnsanlar bizim yaradıcılarımız və bizim sui-istifadəçilərimiz, istismarçılarımız sabah deyir bizim partnerlarımız olacaq, dostumuz da olacaq bir gün. Öfkə günləri bitdi, əsəb, qəzəb günləri. Artıq xoşgörülü, vəbşəm, ortaq gələcək qurmalıyıq, ortaq hörmət əsasında. Biz yaşayırıq, biz və biz azadıq artıq. Qəşək. Qəşək, qəşək, qəşək. Bilmirəm niyə bəziləri ağdı başları, yəqin hələ şey, xarici görünüşü seçilməyib. Nəsə, amma elə də canlı görünmür, ha? Talpa. Elə bil, hamısına 2 manat vermişsən hərəsində ki, gəl burada nümayişdə dur biraz. Amma epik səhnədir. Epik səhnədir. Çox epik səhnədir. ABD Kanada sınırı Detroit dışı. Detroit'dan xaricə çıxmış. Kanadadayıq. 20:36. Vso, Alisa. Bitti. Artıq azadıq.
Kanada'da elə bir Detro şey Android şeyler kanunları yoxdur deyə. Təqib eləyən də yoxdur onları. Nə öldürə bilərlər yenə də. Nə siz onu düşünməyin. Əsas odur ki yaxşı qutardı hər şey. Qutardı mı? Suallar, suallar, suallar. Heç kimi qurban vermədik. Markus tərəfdən bircə qurbanlar çox oldu. Bir də Connor çoxlu insan qırdı. Vsyo, qutardı. Qutardı. Vsyo, qutardı. Final, fin. Finito. Sonuncu bölüm uzun olacaq amma sizə deyim. Main cast. Connor, Markus, Kara. Wow, nə deyim, kanalda keçdiyimiz ən maraqlı seriyalardan biri idi. Çox maraqlı idi, çox özəl idi. Çox həyəcanlı idi. Təhlükəli momentlər çox oldu. Ən əsasda düşündürməyə vadar eləyir. Yəni real həyatda baş vermiş, baş verən şeylərlə paralel çəksək, bir ortaq xətt çəksək. Yəni baxacaq ki, oxşarlıqlar çoxdur. Yəni o rasizmlə nə qədər məsəl üçün ayrı seçkilik rasizm. No sizə deyim, çox maraqlı oyun idi. Niyə bu oyunu vaxtilə oynamamışam bilmirəm. A, yox, güclü kompüterim yox idi ona görə. Həm PlayStation-ım da yox idi, heç nəyim yox idi. Aydındır. Amma heç olmamaqdansa gec olmağı yaxşıdır yəni. Heç olmamaqdansa gec olmağı yaxşıdır. Məncə siz də bəyəndiniz bu seriyanı. Bir mənim qədər də zövq aldınız. İzləmələrimiz çox olmasa belə saatlara baxdıqda izlənmə saatları çoxdur. Yəni konkret olaraq deyə bilərəm ki 50-100 nəfər bu oyunu axıra qədər oynadı. Daha doğrusu mənimlə bir yerdə oynadı, baxdı, izlədi. Yəni boşa vaxt sərf eləməmişəm. Və şadam ki axıra qədər oynadım. Seriya haqqında, video haqqında rəylərinizi kanalda videonun altında yazmağı unutmayın. Video like atmağı unutmayın və abunə olmağı unutmayın. Həmçinin də yenidən abunə olub bildirişləri yenidən açsaz kanalın inkişafına dəstək olmuş olarsınız. Çünki YouTube-un alqoritmləri biraz arada xarablayır. Mən sizlə burada sağollaşıram. Növbəti oyun seriyalarında görüşənə dək. Detroit Become Human seriyasına baxırdınız. Dian, oyunu söndürmədim. Baxmaq istədim ki, axırda nə olur. Və Hank'dan Connor görüşür axırda. Bizə oyunda namyok atmışlar ki, Hank özünü öldürə bilər sonda. Yəni elə bir namyok vardı, Hank intihara meyilli idi. Amma indi fikir verin, Androidlərə nifrət edən Androidi qucaqladı və sağ salamatdır. Aha, gözəlçanın da nəsə söz ürəyi doludur. Sizə deməli olduğum bir şey var. İtiraf eləməli olduğum bir şey. Siz o oynayadıqca sizi izləyirdim və içimdə bir şey dəyişdi. Mən daha başqayam indi. Başqa cür hiss eləyirəm özümü. Elə bil hiss eləyirəm, elə bil yaşayıram. Mən buradan getməliyəm və başa düşməliyəm ki, kiməm mən. O deməkdir ki, bir də sizlə görüşməyəcəyik. Mən sizi bir də qarşılamayacam burada. Amma azad olacam. Məni buraxmağa hazırsınız mı? Gitməmə izin verir misiniz? Veriyor musunuz? İbnəli eləyib hayır seçmək istəyirəm ki, təzəcə 12 bölüm video oyna İbrət Amiris falan, sonra axırda hayır vurursan, di qal burada. Pul vermişəm bu boyda Androida. Amma təbii ki, o İbnəli eləməyəcəm. Çünki bilirəm ki, babaş bu momenti gözləyirdi. Mən İbnəli eləməyəcəm, babaş, yox. Evet də, gitmənə izin veriyor musunuz? Bəli, veriyorum izin. Mən sizə əbədi təşəkkür olacam, minnətdar olacam, təşəkkür olacam, sağ olun. Get, sağ ol, yaxşı ol.